Bəli, sağlam yaşamaq qaçırmaq lazım deyil. Bugün biz proqramımızın ikinci yarım hissəsində yeni anti-age, yəni ki, ömür keçir, yaşlanırıq, qocalırıq, amma əlbəttə ki, bunu sağlamlıq nöqtəyi nəzərən qorumaq mümkündür. Yəni, daha gec yaşlanmaq mümkündür, daha uzun ömür yaşamaq mümkündür, əgər bunu biz düzgün vaxtında qiymətləndirsək. Və belə bir söz var ki, sadəcə birinci xanımlara deyilib, ki, çirkin xanım yoxdur, baxımsız xanım var. Amma elə bəylər də söhbət baxımdan gedəndə burada əsas məsələ fiziki sağlamlıqdan söhbət gedir və əlbəttə ki, özümüzü bəzi məqamlarda, məsələn, günorta saat 2-də, 3-də günəşin altında nə işiniz var? Bax, bu şəkildə qorumaqdan gedir və bol su içmək və s. və s. Yəni, bu əlamətləri qısaca ortadan qaldırmaq üçün kosmetologiya deyilən bax, bu sahə inkişaf etməkdə davam edir. Bugün də biz bu məsələləri müzakirə edəcəyik. Özəlliklə, əziz xanımlar, ekranlara yaxın əyləşin, 404-1179 telefon nömrəsinə zəng edərək Cəmilə xanıma sualınızı səsləndirə bilərsiniz. Yarım saat cəmi zamanımız var. Bu proqramın ikinci yarım hissəsinə söhbət gedir əlbəttə. Artıq sizi bizim tamaşaçılarımız tanıyırlar və daimi özünüzün sizə müraciət edən insanlar da sizi çox yaxşı tanıyırlar və mən də təqdim edəcəm bir daha həkim kosmetoloq Cəmilə xanım Novruzova. Cəmilə xanım, bugün üz gərmələrdən danışacaq. Ümumiyyətlə, kosmetologiyada yeniliklərdən nə kimi xidmətlər göstərilir və xüsusilə də ehtiyatsız bir şəkildə bu işi görüb və digər başqa mərkəzlərdə sonradan ağırlaşmalarla qarşınıza çıxan təəssüf doğuran hallar da var. Bundan da danışacaq. Buyurun. Salamlayıram hər kəsi, tamaşaçıları da. Əlbəttə ki, bugün biz üz cavanlaşdırılmasından danışmaq istərdim. Əsasən də yay mövsümündə bu prosesurlar oluna bilərmi və hansılar olunmalıdır, vacibdir, bu haqda danışmaq istərdim. Çünki bilirəm ki, bu xanımları da maraqlandırır və əsasən birinci sualları olur ki, yayda hansı prosesuraları etdirək. Əlbəttə ki, əməliyyatsız üz gərmə dedikdə, çoxsu xanımlar əməliyyata girməkdən qorxur. Elə prosesuralar vardır ki, 70 yaşa qədər biz pasiyentlərə bu prosesuraları tətbiq etdikdə, əməliyyatsız üzdə olan sallanmaları, dərin qırışlardır, məsəl üçün qaşların çökməsidir, burun uzunluğunun yığılmasıdır. Biz bunları üz gərmə metodu ilə aradan götürə bilirik. Əlbəttə ki, bu prosesuralar biraz ağrı verirmi deyə sualına görə qorxur pasiyentlər müraciət etməyə. Amma yerli keytmə, anesteziya deyilən bir güclü kremlər istifadə olunur ki, üzün derma qatı güclü keyir və 20 dəqiqə, 40 dəqiqə arasında keçirilən bir prosesuradır ki, burada biz üzün 3 hissəsində işləyərək bu problemi aradan götürürük. Yəni, yerli lokal anesteziyada krem vasitəsilə olunur. Burada da hər hansı iynə və s. istifadə olunur. Hansı üsullardan söhbət gedir? Hansı metodlardır? Məsəl üçün, üzdə əsasən sallanmalardan birinci danışaq, iplərlə işləyirik bu problemləri aradan götürmək üçün. Əsasən, üzün 3 hissəsində işlənilir. Üzün yuxarı hissəsində, yəni yaşla bağlı qaşların çökməsi, qaşların qaldırılması üsulu edirik iplərlə və üzün orta hissəsində, yəni yaşla bağlı yanaqların sallanaraq həcminin itirildiyi zaman yanaqların qaldırılması və öz əvvəlki həcminin dolğu olmadan bərpası. Və üzün alt hissəsində, yəni üzdə yaranan sallaqlığı götürmək və buxağın yığışdırılması. Bunlar da əlbəttə ki, ən çox güclü çəkilmə vasitəsi ilə, güclü dartılma vasitəsi ilə işlənilir üzün alt hissəsində, yəni üzdə yaranan sallanmanın və buxağın çəkilməsində. Burada əlbəttə ki, üzün orta hissəsi incə toxumadan ibarət olduğuna görə fərqli bir metodlarla üz sallanmalarını aradan götürürük. Və çox vaxtda görürsünüz ki, xanımlarda həm bu üz sallanmalarını götürəndə əlbəttə ki, biz burada adi iplərdə işləmirik. Çünki bunu etmək üçün bunlar effekt verməyəcək. Çox pasiyentlər deyir ki, getdim üzümə 40 ədəd, 50 ədəd ip qoydurdum, heç bir effekti olmadı. Çünki o problemə görə seçilən bir prosedura deyil. Əsasən biz burada üz sallanmalarını aradan götürmək istəyiriksə, burada bizim müraciət etdiyimiz iplər fərqli bir iplərdir. O iplərdə bir neçə növü var. Var fransız askıları, dedik biz, kros, qalın iplərlə qarmaqlı. Güclü çəkmək üçün. Bir də var adi qarmaqlı iplər.
yəni ki, yüngül sallanmalarda incə dərləri çəkmək üçün. Əlbəttə ki, burada mütəxəssisdən tələb olunur ki, üzün dərisinə görə, dərinin tipinə görə və üzdə olan sallanmalara görə düzgün bir iplərdən istifadə olunsun və düzgün metodla üzdə çəkilmə mükəmməl şəkildə aparılsın. Bax, indi yay fəslini yaşayırıq da, deyək ki, havalar istidir, günəşli bir fəsildir və ən günəşli bir fəsildir, belə deyək. Xüsusilə də get-gedə yay daha isti keçir ölkəmizdə. Yay fəslində xüsusi bir dəriyə yanaşma var. Dəri bizim ən böyük orqanımızdır və bizim kart vizitimizdir, belə deyək, simamız. Ona görə də dəriyə qulluq yay fəslində xüsusilə önəm daşıyır. Ayrıca bəzi proseduralarda olmaz yayda onu etmək. İstəyərdim, nələr olar mütləqdir, nələri etmək, hansı inyeksiyaları etmək lazım deyil və bunlar haqqında bir definisiyal da vacibdir. Bəli, elə proseduralar vardır ki, məsəl üçün, yay mövsümündə mütləq şəkildə o proseduralar qəbul olunmalıdır. İndi biz iplərdən danışdıq. İplər, məsəl üçün, ilin bütün fəslində istifadə oluna bilər. Biz iplər saplardan danışırıq, mezosaplar. Bəli, mezoiplərin, qarmaqlı iplər, adi iplər, polilaktik turşu tərkibli iplər ki, bunlar bir dinçə növdə üzün xüsusi cavanlaşdırma metodu ilə üz dərisini cavanlaşdırır. Və üzün adi iplərlə, bayaq dediyimiz vaxt, adi iplərlə də üzlər işləyirlər. Adi ipləri o zaman işləyirik ki, nazik dəridir, üzdə tor şəkilli qırışlar əmələ gəlib və dəridi bərkitmək, qırışları açmaq lazımdır. Əlbəttə ki, burada pasiyentə əziyyət verir, bunu qarmaqlı iplərlə də işləyə bilmərik. Xüsusi, məsəl üçün, metod vardır ki, adi mono iplərlə və yaxud da biraz daha sərt mono iplər vardır ki, üzün dermal qatında elə bir hörümçək toru formasında iplər toxunur. Və iplər toxunduqdan sonra burada ola bilər ki, 400 ədəd ip işlənsin. Üzdə, alında, göz ətrafında və buxaqda. 400 ədəd ip işlənirsə, əlbəttə ki, bunun effekti olmaya bilməz. Və çox asan, rahat bir üsuldur. Bu neçə prosedura icra olunur? Bu bir dəfə olunur. Bir dəfə. Bir seans olunur. Ən çox çəkilən vaxt bir saatdir. Və pasiyent heç bir əziyyət çəkmir, üzdə heç bir travma yaranmır. Olsa, yüngül bir göyərmə ola bilər adi iplərdə. O da dermal qatında işlədiyinə görə. Ki, hansısa bir kapilyar zədələndiyini, o da keçib gedən bir şeydir. Amma bunun qalıcılıq effekti 2 ildən artıq olur. Deyirlər, 4 il qalır, 5 il qalır, xeyir. Bəs görüntü nöqtəyi nəzərdən təbiilik necədir? Görüntü nöqtəyi nəzərdən ona gələm ki, bu iplərlə işlədikdə üzün təbii görünüşü dəyişmir. Məsəl üçün, bu proseduranı qəbul edici pasiyent 6 həftə müddətində üz günü-gündən cavanlaşır və üzdə heç bir süni görünüş yaranmır. Üzdə heç bir, məsələcə, şişkinlik olsun, üzdə gözün forması dəyişsin, dodaqlar dəyişsin, yanaq dəyişsin. Burada heç bir şey yox, sadəcə olaraq əvvəlki görünüşünə. Necə ki, biraz bəzi bir orqanizmdə proseslər gedir, bədəndə genişlənmə gedir, üz dərsidir, yaşlandıqca elə bir genişlənir, sallanır. Və bu iplərdə üz dərsini sıxlaşdıraraq lifting verir. Üzün dərsini bir sıxlaşdırır və əvvəlki görkəminə qaytarır. Burada məsamələr də yığılır, üzün rəngi də durulur və üzdə lifting də gedir və ən əsası üzdə vaxtından əvvəl qocalmanın qarşısı alınır. Bəs yay fəslində o az öncə vurguladın? Yay fəslində pasiyentlər çox müraciət edir. Məsəl ki, plazma lifting deyilən kosmetologiyada geniş yayılmış proseduralar var. Əlbəttə, yayda bunların biraz olunması, əks göstərişi çoxdur. Yayda olunması yaxşıdır. Botoks prosedurasıdır. Məsələn, xüsusi mezoterapiyalar var. Ağardıcı effekt olsun, adi anti-age mezoterapiyalar olsun ki, belə prosedurları biz biraz yayda ara veririk. Amma əsasən də quru dərilərdə pasiyentlər çox pasiyentlər vardır ki, istir xanımlar olsun, istir bəylər olsun, dəri quruluğundan şikayət edirlər. Amma yayda fotoqocalma deyilən bir qocalma tipi var. Əsasən də quru dərilərin əziyyət çəkdiyi bir problemdir. Mütləq şəkildə o vaxt pasiyentlərə deyirik ki, əsasən də çox günəşlənmə istəyən pasiyentlər, istirahətə gedən pasiyentlər olur ki, biz mütləq istirahətdən öncə, yayın əvvəlində 1-2 seans onların dərsinə geyaluron turşusunun vurulmasını məsləhət görürük. Və bu çox vacibdir. Çünki dərinin nəm balansını möhkəmləndirərək, dərinin günəş şüalarına qarşı davamiyyətini də möhkəmləndirir. Və yayın
son aylarında yaxşı olardı ki, 1-2 seansa bu proseduraları qəbul edirlər və dərdə heç bir problem olmur. Və mütləq şəkildə istir bəy olsun, istir xanımlar olsun, günəşdən qoruyucu kremdə istifadə olunmalıdır. Kimərlik mövsümündə dənizə getmək mümkündür. İstir bədən üçün, istir üz üçün mütləq şəkildə günəşdən qoruyucuları istifadə etsilər, dəri heç bir ziyan alınmır. Rahat olaraq kimərliyə də belə gedə bilərik. Bəli, çox rahat. Görüntüləri gəlin şərh edək, hal-hazırda nə görüldü? Burada gördüyümüz kimi xanımda qırışlar var və ağız-burun ətrafında dərin xətlər görürük. Burada 4 ədəd qarmaqlı iplər qoyulub üstünə ki, məsəl üçün, o xanımda bir az dolğulara əks göstəriş var damarlarla bağlı. Ona görə də xanımda iplər etmişik və bu, həmən prosedura vaxtı çəkilən şəkildir. Əlbəttə ki, bunun effekti bir ay müddətində daha da artır. Və burada artıq iplər ilə üz gərilib və prosturadan bir ay sonra çəkilən şəkildir. Ağız bucağından da hiss olmuş. Bəli, ağız bucağında dartılma gedir və əsas biad dediyimiz kimi çənə buxaq hissənin güclü dartılması qalın kros iplərlə, qarmaqlı iplərlə çəkilir. Belə baxdıqda ağır bir prostura deyil. Bir üzdə 10 ədəd ipdən istifadə edərək bu effekti alırıq. Və bunun qalıcılığı da 2 ildən artıq olur ki, sadəcə olaraq, mən hər zaman deyirəm, hansısa bir kosmetoloji prosturanı edirik, biz ona 2-3 il sürək qoyuruqsa, qalıcılıq müddəti, hər 6 aydan bir yüngül prosturaların köməkçi kursu deyirik. Onları qəbul etməyimiz yaxşıdır ki, çünki belə əldə olunan nəticəni itirməmək üçün. Və burada göz ətrafı xüsusi fərqli metodla işləyirik. Deməli, üzdə iplərin bir-birinə ilişdirərək adi iplərin toxunması və göz altı qırışların, qaşların... O iplər sonra sorulur mu? Bəli, iplər polidaksonal materialın olduğuna görə 6 ay müddətində dərdə sorulur. Amma iplərin olduğu yerdə kollagen sintezini sürətlə ifrazı müşahidə olunur. Liflər. Ona görə də, bəli, kollagen liflər dərimizdə möhkəmləndiyinə görə, artdığına görə, bu dərinin cavanlaşdırılması bunun sayəsində uzun vaxt özünü saxlaya bilir. 2 il, 3 il ona görə ki, effekt qalır. Çünki orada nəyə görə? Əsasən rol oynayır üzdə kollagenin artması. Dərinin cavan, gənc qalması. Bəli, dərinin cavan göstərmək üçün. Burada da həmin prosesi fərqli bir metod. Burada nədir? Yüngül üzdə salınma var və nazik, incə dəridir. İplərlə üzdə elə bir ki, kletka qoyuruq. Tor şəklində ipləri toxuyuruq. Şəbəkə formasıdır. Bəli, adi iplərdir, amma hər dərinin öz növünə görə fərqli bir metodlarla işləyirik ki, hansısa bir dəridə effekt zəif olmasın. Dərinin öz tipinə görə, dərinin qocalma tipinə görə iplərin fərqli metodlarda işlənməsi. O iş prosedurlardan birini bizim əməkdaşlarımız hətta lentada, qeydə də alıblar və mən istəyərdim ki, o görüntüləri də göstərək sizlərə, ondan sonra ətraflı, hətta görüntüdəki məqamları da sonra siz şərh edərsiniz. Buyurun, izləyək. Bəli, biz davam edirik və yeri gəlmişkən o görüntülərdə gördüyümüz o prosedur haqqında istəyərdik bir fikir alaq, o iynələr vardı. Bizim hər halda işi bilməyən adam bir az kənardan fərqli anlamasın deyə istəyərdik sizdən eşidək. Bəli, burada da adi iplərdir, mono iplər dedikimiz, o hörümçək toru formasında, üz dərsində hörümçək toru formasında ipləri toxuyuruq.
Və prosedura bitdikdən sonra görürsə, orada əlavə bir preparat vuruldu dəriyə. Deməli, nədir? Xüsusi bir preparatdır ki, üzün 8 nöqtəsinə, akupunktur nöqtələrə vurulur. Və burada nədir? Burada biz üzün dermal qatını cavanlaşdırırıqsa, əzələ qatına da təsir edirik. Bu elə preparatdır ki, üzün əzələ qatını cavanlaşdıraraq, güclü liftingin yaranmasına təkan verir və qalıcılıq müddəti. Məsəl ki, 8 akupunktur nöqtələrə bu preparat vurulduğuna görə üzün ümumi cavanlaşdırılması gedir və iplərin liftingi. Burada əlbəttə ki, mükəmməl bir nəticə əldə edirik və qalıcılıq müddəti də uzun müddət qalır. 2 ildən artıq, demək olar ki, bu pasiyentin sonradan biz əvvəlki şəklini də qeyd edəmişik. İndi əgər göstərsələr, əvvəl və sonranı müqayisə edərdik öndən və böyür tərəfdən. Görüntünü əslində monitorda davam edə bilər. Görüntüləri verin, həm eynən o getsin. Buyurun, buyurun, buyurun. Bəli, bəli, budur, bu sonraki nəticədir. Proseduradan 2 həftə sonraki. Hələ bu 6 həftə boyunca üz getdikcə cavanlaşır. Bu sonrakı nəticədir. Əvvəlki nəticəni göstərsəydilər, üzdə sallanma orada hiss olunur. Bu önləndir. Görürsünüz, üzdə ağız-burun ətrafı xətlər açılıb, üzdə bu hissələrdə sallanma, yanaq hissə. Bax, əvvəli budur. Proseduradan əvvəl çəkilən şəkil. Yanaqlarda çökmə hiss olunur, ağız-burun xətlərində çökmələr var, üzdə sallanmalar aydın görünür ki, dərəcədədir. Və 2 həftə müddətində elə bir nəticə əldə etdik. Sanki pasiyentə baxanda elə bilirsiniz ki, yanağına dolğu dolunub. Amma bu ya dediyim kimi, o itirilmiş yanaq toxumasının iplərlə yerinə qaldırılıb otuzduraraq üzdə yaranan həcmin iplərin sayəsindədir. Yəni ki, heç bir dolğu, heç bir əlavə bir preparatın işlənmədiyi. Burada çox maraqlı bir məqam var. Ümumiyyətlə, insanda belə bir yaşlanma faktoru mu deyək, bəzən genetik bir konstitusional tip olur insanlarda. Yəni, oxşuyur da, atasını oxşuyur, ya anasını oxşuyur, bəzən buxaqlı olur, bəlkə yüzündə fərqli bir görüntüdə olur. Amma əlbəttə, bu belə qalmaq istəmir. Deyir ki, biraz şəkillənmə tipi nöqtəyi nəzərən olsun. Yaşlanma bu səfər söhbət, sual nədən ibarətdir? Yaş faktoru ilə bağlı yanaşma bir tərəfdən, genetik risk faktorunu bir tərəfdən, bir də plastik cərrahiyyəyə deyil də məhz kosmetologiyaya üst tutmaq. Bax, bu ayrım, bu seçim nə zaman düzgün aparıla bilər? Bu seçim belədir. Əgər yaşla bağlı yaranan bir problemdirsə, bunu əlbəttə ki, kosmetoloji prosedurlarla hansısa bir bizim də gücümüz çatmadığımız düzdür. İşlər var ki, hə, baxırıq, səmimi olaraq pasiyentə deyirik ki, siz də bu kosmetoloji prosedura eləsəz, maddi tərəfdən də biraz pasiyentin gözü çatmalıdır. Yəni ki, çox çıxır, vaxt çox gedir. Deyir ki, bundan sən əməliyyata girsən, daha yaxşı olar. Bəzən deyir, qorxuram. Gəl eləyək, 2 il işləyin üstümdə. Məsəl üçün, elə pasiyent var ki, gəlir, gedir, 6 ay, 7 ay, 8 ay vaxt-vaxtına gəlir, görsək ki, aha, pasiyentin istədiyi bir nəticəyə gəlmirsə. Yəni ki, əməliyyatdan çıxdığı, çünki əməliyyatdan sonra biraz rehabilitasiya gec gedir. Pasiyentlər bunu istəyir, işləyən xanımlardır. Deyir, 5-ci gün gəlib, nəsə üzümü eləyin, hə, 1-ci gün üzüm normal vəziyyəti, işimə qayıdım. Bir də var genetik, məsəl üçün, cavan xanım da gəlib, üz kökdür. Dolu bir üzdür, buxaq var. Üz nə qədər cavan görünsə də, bilir ki, buxaq varsa, üzün yaşlı görünməsinin bir nömrəli səbəbdir. Çox vaxt görürsünüz, orta yaşlı xanımdır. Məsəl üçün, 40-45 yaşlı xanımdır. Üzü çox gözəl görünür. Üzümə nəsə edək? Baxırsan ki, buxaq var. Deyirəm, gəl birinci buxağı aradan götürək. Xüsusi bir lipolitik preparatlar var. Vururuq, buxaq əriyir, incəlir və çənənin çəkilməsi. Bu üzü çox dəyişir. Bu aktiv şəkildə əlbəttə ki, yağın alınması deməkdir. Yağ hüceyrələrinin parçalanaraq bədəndən tədricən soğurulub atılması. Eyni bir prosesi bədən üçün deyilə mümkündür. Bədənin, məsələn, bədənin müxtəlif nahiyələri, qarın bölgəsi olsun, bəli, biz bədən nahiyələrində də işləyirik bu. Məsələn, qol içi hissələrdir, həm sallanması, həm artıqlığı. Məsələn, bədən normal şəkildə baxırsınız ki, qol çox kök görünür. Və yaxud da kökəlir, ayaqlarda qalipi hissə çox çıxır. Disproporsional piləmə. Və yaxud da elə də bədən kök deyil, qarın var. Biz bu hissələri əlbəttə ki, inyeksiya prosedurları ilə, mezoterapiya formasında həftədə
bir dəfə gəlməklə 4-5 seansa bu problemi aradan götürə bilirik. Və üzdə də, məsələn, çox kök üzlü yanaq hissələrinin biraz incəldilməsi, buxaq hissənin incəldilməsi çox gözəl üzə təsiri və üzün həqiqətən cavanlığı üzə çıxır. Buxaq elib ki, üzü çox yaşlı göstərir. Heç baxırsan ki, hə, alın qırışları qalsın bir yana, göz ətrafı qırışları qalsın bir yana, əsas üzü yaşlı göstərənədir buxaq. Birinci deyir ki, gəl bunu eləyək və doğrudan çox gözəl effekt verir və pasiyentlər də razı qalır. Yəni ki, bundan ötürü, mən deyirəm, bəlkə əməliyyat daha da bəzilər üçün rahat olar və yaxud da, amma elə bir şeylər vardır ki, kosmetologiyadan bunun biz çarəsini tapıb eləyə bilirik və gözəl nəticə də əldə almaq olur. Yəni, burada diferensial yanaşmaya ehtiyac var. Ən azından belə bir ayrım var ki, plastik əməliyyat olaraq olsun, yoxsa kosmetologiya ilə. Təbii ki, hər detal, hər detallarını biz emirik. Bu, bizi yanlış anlamasın plastik cərrahlarımız. Hər bir patologiya, hər bir sallamanı biz kosmetologiyada öhdəsindən gəlirik kəlməsində işlətmədi. Amma əlbəttə göstərdiyimiz nəticələri gördüyümüz şəkildəki o əvvəl və sonraki, bundan öncə də çıxışlarınızda biz görmüşdük o şəkilləri və qeyd etdiniz eyni zamanda ki, hansı qolda sallanmalar və s. Buna görə gedib kəsiklərin açılmasına ehtiyac qalmır. Yağların alınması, liposaksiya plastik cərrahiyada olan bir üsuldur. Onu biz də öz proqramımızda plastik cərrah gəldiyi zaman əlbəttə ki, onun dediyi şəkildə də təqdim etdik. Amma eyni zamanda yağların parçalanması, kosmetologiyada alınması deyil, xaric olması deyil, parçalanması ilə də müəyyən bir üsullarla parçalanması da mümkündür. 4-5 seansa həftədə bir dəfə olmaq şərti ilə dediyiniz ki, bu baş verə bilər. Elə prosedurlarımız var ki, 2 həftədən bir tətbiq olunur, 4 seans. Bəs yağlar parçalandıqdan sonra dəri sallanması, dərinin turqorluğu məsələsi, bunda necə olacaq? Dərinin əgər elastikliyi normal vəziyyətdədirsə, elə dəri var ki, öz-özünü bərpa edir. Dərinin də özünü-özünü bərpa etməsi var, regenerasiya gedir orqanizmdə. Arıqladıqca görürsünüz, tədricən dəri yığılır. Bəzən də görürsünüz ki, dəri turqurun itirib, çox nazik dəridə sallanma qalır. Onda da əlbəttə ki, sonradan başqa kosmetoloji prosedurlarla biz belə problemləri müdaxilə edərək aradan götürürük. Və hər zaman da mənim öz bir fikrim var. Öz fikrim deyəndə ki, bunun bütün biz kurslara da gedən də, xarici ölkələrdə, professorlarda da, estetik cərrahlar danışanda bütün preparatlar dərinin cavanlaşdırılması üçün, dərini müalicə etməsi üçündür. Əsas bizdən nə tələb olunur, mütəxəssisdən nə tələb olunur? Dəriyə görə, dərinin tipinə görə, dərinin qocalma tipinə görə, bu əsasdır. Dərinin 4 növdə qocalma tipi var. Dərinin qocalma tipinə görə və ona görə düzgün preparatı seçib işlənməsi və nədən sonra nə olar, nə olmaz onlara diqqət etmək. Bir də görürsünüz ki, belə biz çıxmasın soruşurlar. Siz, məsələn, çox belə verilişdə biz çıxanda həqiqətən üzün, özür, mən heç bir Photoshop-dan istifadə etməm, normal telefona çəkilən şəkillərdir. Yəni, orada nəyə edəmsinəm ki, filan prosedur eləmişəm. Amma gördünüz, 4-5 dənə iplərin metodları var. Orada fərq nədədir? Mən deyim ki, bunu botoks elədim, dolğu elədim, ip elədim, gedib bunu kimsə deyiləsə bu effekti ala bilmir. Niyə? Çünki üzə yanaşma fərqlidir. Fərq ondadır. Əsas düzgün metod əlbəttə və düzgün dəriyə seçilən preparatlar. Təxminən 4 dəqiqə zamanımız qaldı. İstəyərdim bu bir neçə kəlmədə, biz madəm yay fəslində yanaşmadan danışırıq, günəş ləkələri ilə bağlı bəzi məsləhətlər verəsiniz. Çünki günəş ləkələri olan insanlar dərisində buna belə deyək, meyillilik olan insanlar artıq bu ləkələr böyüyür, çoxalır. Məsələn, bizə elə iki tamaşaçımız zəng etdi, sual verdilər ki, üzündə günəş ləkəsi var və bunu necə öhdəsindən gəlin ki, bu çıxsın, geçsin. Çünki ölçüsü artıq keçən ildən bu ilə baxanda böyüyüb. Bəli, bu normalda, əgər dərdi ləkə varsa, yaş artdıqca və hər il günəş şüaları dərimiz qəbul etdikcə bu ləkələr böyüyəcək və tündəşəcək. Əsasən təəssüflər olsun ki, qış mövsümündə aparılır
aparılmalıdır ləkələr müalicəsi. Yay mövsümündə müraciət edirlər bu problemə görə. Və yay mövsümündə, yaz mövsümündə qətiyyən ləkələrin müalicəsi aparılmamalıdır. Sadəcə olaraq bunların artmaması üçün, bu ya dediyim kimi, yayda vacib olan proseduralar vardır ki, dəriyə tətbiq olunmalıdır. Bunların tərkibi nədir? Gialuron turşusu və peptidlər. Peptidlər hüceyrə canlandırıcı, ləkə əleyhinə mübarizə aparan peptidlər vardır ki, onlar əlavə olunur. Bir də gialuron turşusu vardır ki, dərinin nəm balansını yaxşılaşdırdığına görə dərinin günəş şüalarına qarşı müqavimətini artırır, dərini dözümlü edir, belə deyək. Və ən əsası ləkəli dərilərdirsə, qidalandırıcı kremlərdən günüz vaxtı, üzə əgər çölə çıxacaqsa, qidalandırıcı kremlərdən qəti istifadə etməməlidir. Çünki qidalandırıcı kremlərin tərkibi yağlı olur. Yağlı kremlərdə üzə ləkə salmağa meyillidir. Ən yaxşısı dəriyə lazım olan günəşdən qoruyucu kremlər. Günəşdən qoruyucu kremlər də bir neçə növdədir. Ləkəli dərilər üçün, quru dərilər üçün, yaşlı dərilər üçün. Lazım olardı ki, elə kremlərdən istifadə etsin ki, həm dəriləri müalicə olunsun, köməkçi bir krem kimi, həm də dəriləri qorunsun. Və dəri qidalanmalıdırsa, dəri həddindən artıq qurudursa, bu güclü kremlərini gecələr istifadə etsinlər. Və səhər duran kimi tonik ilə üst silinməlidir ki, o kremin qalıqları dəridə qalmasın. Çox vaxt deyilər ki, dərim qurudu, üzümü yumuram. Bu da yanlış fikirdir. Üzdə olan o ləkələr, günəş ləkələri hansısa şəkildə gedə bilərmi? Ləkələr müalicə olunur. Günəş şüalarına düşən ləkələr asan müalicə olunur. Əsas bizim çətinlik çəkdiyimiz ləkələr hormonal dəyişiklikdən yaranan ləkələr və daxili bir xəstəliyin simptomu kimi dərdə yaranan ləkələrdir ki, bunların müalicəsini biz uzun müddət aparır. Burada daxili müalicə də getməlidir, kosmetoloji müalicə də getməlidir, paralel şəklində. Amma günəş şüalarından düşən ləkələr bəzən görsünüz ki, payız mövsümündə öz-özünə solub gedir. Sadəcə olaraq xanımlar arxayın oldu ki, ləkələrib getir, bəlkə bu il olmayacaq. Görsünüz ki, günəşdən qoruyucu kremləri üçün istifadə edirlər, gec olur. Artıq dərdə ləkə yaranıb. Bu yayda bunun qeydəsi mümkün deyil. Və çox vaxtda istifadə edilir ləkə əleyhinə ağardıcı maskalar. Ev şəraitində düzələn maskalar. Bunlar da doğrudur. Çünki ləkə əleyhinə olan maskaların tərkibində çox turşular olur. Bu da dəri tərəfindən qəbul olunduğuna görə günəş şüası ilə təməsli olduğu vaxtda dəri daha da bu ləkələr qaralır, çoxalır. Ona görə də bu maskalara ara versinlər. Əsasən, profesional bir kosmetologlar, dermatologlar var ki, onların məsləhət bildiyi maskara etsinlər və 100 SPF günəşdən qoruyucu kremlər. Təşəkkür edirəm. Minnətdaram maraqlı məsləhətləriniz üçün, kifayət qədər və gəldiyiniz üçün, dəvətimizi qəbul edib, iştirakınız üçün əlbəttə. Sizə möhkəm can sağlığı arzu edirəm. Biz isə xatırladaq ki, studiyamızda həkim kosmetolog Cəmilə xanım Novruzova ilə bərabər dəriyə qulluq qaydaları, yayda buna yanaşma və anti-age yaşlanma əleyhinə nələr tövsiyə olundu, bunları eşitdiniz. Yetər ki, bunları sadəcə icra edəsiniz, gedəsiniz, müraciət edəsiniz. Bugünlük bu qədər. Sabah nədən danışacaq? Gəlin anonsu izləyək. Məsələ sağlam yaşamaqdır. Əsas məsələ əhval-ruhiyyəmizi xoş saxlamaqdır, pozitiv olmaqdır, yayı yayda yaşamaqdır, necə deyildi, qışı qışda yaşamaqdır və ömrümüzün payızına gedib çata bilməkdir sağlam şəkildə və geriyə baxanda heç bir peşmançılıq hiss etməməkdir. Bax, budur yaşamaq. Dünyaya gəlmək bizim seçimimiz deyil, yaşamaq isə bizim seçimimizdir. Yaşamağı isə bacarmaq lazımdır. Bunun üçün isə sağlam yaşamaq lazımdır. Sabahdək.